Abdullah ibn Abbas rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm belə buyurmuşdur. Gündəlik 5 namazını qılan, Ramazan ayında oruç tutan, Allahın evinə həccə gedən, malının zəkatını verən, ərinə tabi olan və məndən sonra Əliyə imam kimi itaət edən hər bir qadın, qızım Fatimənin şəfaəti ilə cənnətə girəcək. Çünki o, dünya qadınlarının xanımıdır. Soruşdular, məyər Fatimə öz zəmanəsindəki qadınların xanımı deyilmi? Peyğəmbər belə cavab verdi. Öz zəmanəsinin qadınlarının xanımı İmran qızı Məryəm idi. Fatimə isə dünyanın əvvəlindən axırına kimi bütün qadınların xanımıdır. Əmali kitabı 73-cü məclis 18-ci hədis